Qarabağ UEFA Çempionlar Liqasının birinci təsnifat mərhələsində cavab oyununa çıxıb. Qurban Qurbanovun baş məşqçi olduğu komanda Polşanın Lex komandasını qəbul edib. Tofiq Bəhramov adına Respublika stadionunda oynanılan qarşılaşma köhlənatların 5-1 hesablı qələbəsi ilə başa çatıb. Ağdam klubu maçdan öncə Tovuz döyüşlərinin 2-ci il dönümü ilə əlaqədar vətən müharibəsi iştirakçılarına anlamlı jest edib. Qazilərin iştirakı ilə konsert proqramı təşkil olunub. Bundan əlavə, müharibə iştirakçılarına maçı izləmək üçün tribunada xüsusi yer ayrılıb. Oyunda isə start Qurban Qurbanovun baş məşqçi olduğu komanda üçün heç də uğurlu alınmayıb. Rəqib ilk hücumdaca hesabı açıb. Christopher Welde 20-ci saniyədə meydan sahiblərini məyus edib. Rəqib meydanında tətbiq edilən pressingin nəticəsi kimi 14-cü dəqiqədə Cadi Borges hesabı bərabərləşdirib. Braziliyalı yarım müdafiəçi cərmə meydançasının sol cinahından dəqiq zərbə ilə Poznan təmsilçisini məyus edib. 25-ci dəqiqədə Qarabağı əks hücumda yaxalayan Polşalılar ikinci topu vurmağa yaxın olublar, lakin Mikhail Skurasın zərbəsi qapıdan xeyli aralı keçib. Az sonra Borges cinahdan bir rəqibini keçib iti ötürmə versə də topa toxunan olmayıb. 42-ci dəqiqədə Filip Ozobic qapçıdan qaydan topu tora daxil etməklə hesabı Qarabağın xeyrinə dəyişib. Beləliklə, Ağdamlılar fasiləyə üstün yollanıblar. İkinci hissənin əvvəlində Azərbaycan çempionu 3-cü dəfə Lexi meydanın mərkəzinə dəvət edib. Rutko'nun qaytardığı topu Kevin Medina qapıdan keçirib. Az sonra Maxim Medvedev rəqibin təhlükəli əks hücumunun qarşısına alaraq Mikhail İsakın qapıcı ilə təkbətək qalmasına mani olub. 70-ci dəqiqədə Qarabağ 4-cü qola yaxın olsa da Ozobic'in cərmə zərbəsindən vurduğu topu Rutko çətinliklə dəf edib. 74-cü dəqiqədə isə Cadi Borges dubl edib. 26 yaşlı futbolçu bir neçə müdafiəçini aldadaraq dəqiq zərbə ilə hesab arasındakı fərqi artırıb. 3 dəqiqə sonra isə meydana yenicə daxil olan Abbas Hüseynov 5-ci topu rəqibin qapısından keçirib. Beləliklə, cavab maçında Lexi darmadağın edən Qarabağ 2-ci təsnifat mərhələsində İsveçrənin Surix komandasına rəqib olub. Ağdam klubu ilk oyunu iyulun 19-unda evdə, cavab maçını isə bir həftə sonra səfərdə keçirəcək. Polşa klubu isə yoluna UEFA Konferans Liqasının 2-ci təsnifat mərhələsində davam edəcək. Poznan təmsilcisi bu raundda Slavan Dinamo cütünün məğlubu ilə üz-üzə gələcək. Qeyd edək ki, sonuncu dəfə 1993-1994 mövsümündə Rusiyanın Spartak klubu Çempionlar Liqasında Lexə 5 qol vurub. 1993-cü il oktyabrın 20-sində keçirilmiş səfər maçında Moskva komandası 5-1 hesablı qələbə qazanıb. Qara bəylənir 5-1! Ramil Şeydayev Abbasdan yarım dəqiqə əvvəl 5-ci qol vurmağa yaxın idi. Oyundan kənar vəziyyət yoxdur. Obusta yaxşı zərbə, Rutko yaxşı oynadı. Amma Ramil yenə mübarizə apardı. Zərbə indirdi, müdafiəçidən qayıtdı. Yenə ofsayt yox.